kin və nifrət qəlbimizdə varsa, incimişiksə, bunun xilası necədir? Səfura müəllimə. Mən tövsiyə eləyərdim ki, dini mətnlərə baxın, dini mətnlərə əsasən tövsiyə elə. Əgər istəyiriksə ki, birinə qarşı qəlbimizdə kin var, istəyiriksə ki, o kin qəlbimizdən çıxsın, ilk növbədə həmin şəxsin dua eləyək. Dua eləyək ki, ilahi onun günahlarını bağışla. Dua eləyək ki, onu əff elə, o bilmir. Peyğəmbərimizə qarşı nə qədər cürət eləmişdilər, nə qədər hörmətsizliklər eləmişdilər. Peyğəmbərimiz dedi ki, ilahi onu bağışla, onu əff elə. Əziz Seyyidim, bir hekayəni də danışmaq istəyirəm. Həzrət Əli əleyhissalamın bir yaxın səhabəsi var idi, Malik Əştər adında. Bəli. Bir gün Küfə şəhərində bir şəxs götürür, xurma yeyir, xurmanın o tumunu atır bunun üstünə, Malik Əştərin üstünə. Bu tanımadığına görə, kiməsə hörmətsiz eləmək istəyir, buna hörmətsiz eləyir, Malik Əştər çıxır gedir. Ondan sonra həmin şəxslər buna deyir ki, sən vay olsun sənə, sən bilirsən o kimdir? O Həzrəti Əlinin, müsəlmanların xəlifəsinin, imamın komandiridir, baş komandiridir. Bu da çox başlayır, qorxur, əsir, qaçır onun dalıcan, görür ki, Malik Əştər məscidə daxil oldu və namaz qılır. Namaz qılır, gəlir yanında əyləşir ki, üzr istəsin ki, bağışla məni, bilmədim, tanımadım səni. Bir görür, əlini qaldırır, dua eləyir. Və duadan sonra üzünü çevirir buna ki, mən bildim sən mənə tanımadın, bildim cahillik üzərində elədim. Ona görə mən məscidə gəlməyəcəkdim, amma sən bunu hörmətsizliyinə görə mən məscidə gəldim ki, sənin haqqında dua eləyim, Allahdan bağışlanmaq istəyim sənin üçün. Görün, nə gözəl, ali bir dəyərdir, necə mənəviyyatlı insanlar olur. Necə ki, Peyğəmbərimiz Taifdə Peyğəmbərimizə hörmətsizlik olunduğu zaman Peyğəmbərimiz dedi ki, ilahi, onlar bilmirlər, onları ilahi bağışla. Ona görə də kiminsə qəlbimizdə, kiməsə qarşı kin və qəzəb hiss eləyirsə, istəyirsə ki, ondan xilas olaq, ilk növbədə onun üçün Allahdan bağışlanmaq istəyir.